Azərbaycandan Ukraynaya növbəti dəfə humanitar yardım yola salındı. 380 ton olan humanitar yardım əsasən qida məhsullarından, dərman və tibbi ləvazimatdan ibarətdir. Yükü yola salmağa gələn Ukraynanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Vladislav Kanievski Azərbaycan prezidenti və xalqına təşəkkür etdi. Diplomat bildirdi ki, bu yardım minlərlə Ukraynalının həyatını xilas edəcək. Bakı aeroportundan iki həftədir ki, müntəzəm olaraq Ukraynaya humanitar yardım göndərilir. Fürsətdən istifadə edib Azərbaycan Respublikasının prezidentinə, Azərbaycan xalqına və Azərbaycan hökumətinə Ukraynanın bu ağır günlərində etdikləri köməyə görə öz təşəkkürümü bildirmək istəyirəm. Artıq müharibənin 17-ci günüdür və orada yardıma ehtiyacı olan minlərlə Ukraynalı var. Göndərilən bu humanitar yardım hazırda Ukraynada atəş altında olan minlərlə mülki vətəndaşın həyatını xilas edir. Buradan göndərilən dərman, tibbi ləvazimat və ərzaq yardımı onu göstərir ki, biz təkcə strateji tərəfdaş deyil, həm də dostuq. Qeyd edək ki, saat 9-da havaya qalxan təyyarə Polşada yerə inəcək. Oradan isə yüklərin Ukraynaya aparılması təmin ediləcək.